Naxçıvan şəhərinin yaxınlığındakı sahibsiz itlər üçün sığınacaq bir neçə ildir ki yaradılıb. Məqsəd sahibsiz itləri nəzarətsiz qoymamaqdır. Burada saxlanan heyvanlara davamlı olaraq qayğı göstərilir, sığınacaqda dezinfeksiya işləri görülür. Məqsəd heyvanlardan insanlara keçə biləcək xəstəliklərin qarşısının alınmasıdır. Naxçıvan Şəhər Baytarlıq İdarəsi sahibsiz itlərin saxlandığı sahədə həmin itlər üzərində quduzluğa qarşı peymətləmə tədbirləri aparır və eyni zamanda mütəmadi olaraq bu sahədə dezinfeksiya işləri aparılır ki, ərazidə olan itlər arasında əgər müxtəlif xəstəlik törədiciləri müşahidə olunarsa, onlar şəhərə əhali arasında yayılmasın. Buna görə də burada dezinfeksiya tədbirlərinin aparılmasını qarşıya məqsəd qoymuşuq. Sığınacaqda hazırda 110 it saxlanılır. Onların mütəmadi olaraq yerləri yuyulur, təmizlənir və gündə 200 dəfə qida verilir. Burada saxlanan heyvanlar üçün Baytar Klinikası da fəaliyyət göstərir. Mahmud Hüseynov, Əli İbrahimbəyli, İlqar Məhrəmov, Xəbərlər.